24 ildən sonra Al Capone kimi tanınan Alek Pronin həbsdən azad edilib. O, Rusiyada Orekhovskaya qrupunun ən məşhur qatillərindən biri, təhlükəli qatil dəstəsinin üzvü olub. Pronin kriminal kariyerasına 1990-cı illərin əvvəllərində Kemerovadan Moskva vilayətini köçdüyüdən sonra başlayıb. Əvvəlcə qəsb və müdafiə ilə məşğul olsa da, sonra daha ağır cinayətlərə keçib. Pronin daha sonra Orekhova Medvedkovski qrupu ilə birləşən dəstəyə qoşulub. Pronin 1996-cı ilin yayında narkotik alverçilərinin lideri Mikhail Minqazovu öldürən dostu Sergey Frolovu müdafiə edərkən qətildə məharətini nümayiş etdirib. Pronin 22 qətil və 11 qətlə cəhddə təqsirli bilinib. Proninlə bağlı ən məşhur və şok hadisə isə xüsusi prokurorluğun böyük müstəntiqi Yuri Kerezə hücum olub. 1998-ci ilin payızında Pronin onu öz evinin yaxınlığında güllələyib. 24 il həbsdən sonra azadlığa çıxan killerin adı Rusiyanın kriminal tarixində ən təhlükəli və məşhur qatillərdən biri olaraq qalır.